Bakı Dövlət Universitetinin professoru Qul Məhərrəmli ilə millət vəkili tarixçi alim Vasif Qafarov arasındakı qalmaqal daha da böyüyüb. Belə ki, Bakı Dövlət Universitetinin professoru Qul Məhərrəmli özünün sosial şəbəkə hesabında Vasif Qafarovu tarixi saxtalaşdırmaqda ittiham edib. Professor paylaşımında tam olaraq bu sözləri yazıb. Stat. Mən ölkədə Vasif Qafarov adlı tarixçinin olduğunu 4 il əvvəl bilmişəm. O vaxt onun Space TV-də Cumhuriyet qurucuları əleyhinə tarixi faktları saxtalaşdıran manipulyativ çıxışı çoxlarının etirazına səbəb oldu. Solmaz Tohidi, Kərim Şükürov, Boran Əziz kimi nüfuzlu tarixçilər Qafarovun yalan və iftiralarına tarixi faktlarla cavab verdilər. Qul Məhərrəmli eyni zamanda bildirib ki, o özü də Qafarovun bu çıxışına Ayna qəzetində tənqidi məqalə ilə cavab vermişdi. Professor bildirib ki, Qafarov tarixi proseslərə alim vicdanı ilə deyil sifarişlə yanaşır və indi həmin sifarişlər Qafarovu parlamentə gətirib çıxardıb. Qul Məhərrəmli bildirib ki, Vasif Qafarov kimi şəxslərin parlamentdə təmsil olunması cəmiyyətə təhqirdir, dəyərlərə hörmətsizlik, yalançılığın və saxtakarlığın stimullaşdırılmasıdır. Deputat tarixçi alim Vasif Qafarovun Qul Məhərrəmliyə cavabı üzünü gözlətməyib. O deyib ki, Facebook kimi sosial şəbəkələr elmi müzakirələr üçün müstəvi deyil. Elmi tədqiqat və nəşrlərə ancaq onları oxuyandan sonra peşəkar akademik fəaliyyəti ilə məşğul olanlar elmi arqumentlərlə münasibət bildirə bilərlər. Dilidant və gərəzli şəkildə sosial şəbəkələrdə hər hansı elmi tədqiqata qara yaxmaq elm adamlarına və parlament üzvlərinə qarşı aqressiya formalaşdırmaq nəinki alimə elementar ictimai məsuliyyəti olan heç kimə yaraşan hərəkət deyildir deyə Vasif Qafarov Qul Məhərrəmliyə cavab verib.